güneşə Belə ola həmişə Belə ola həmişə Belə ola həmişə Belə ola həmişə Respublikamızın xalq artisti Gülyana xanım Məmmədova həmişəki kimi çox şahanə bir ifa. Respublikamızın xalq artisti Kamil Vəzirovun rəhbərliyi etdiyi Kamil Musiqi Dünyası bu dəyərli ansambl bugün bizim könül dünyamızın qonağı da xoş gəlib, səfa gətirmişsiniz və sizi dinləyə-dinləyə qəşəng bir çağırış elədiniz proqramımızı açar-açmaz. Bizim xalq şairi Bəxtər Vahabzadənin bir şeirin xatırladım deyir, bu nə şikayətdir, bu nə nalədir, niyə? Həzin-həzin qopur bilmirəm. Onun sözü nədir, sualı nədir, kimdən giləylənir, kimdən bilmirəm. Doğrudan da əsamşaçılar, əziz dinləyicilərimiz, Azərbaycan dili musiqi dilidir. Ümumiyyətlə, hər bir mədəniyyətin arxasında vahid bir milli varlıq dayanır. O varlığın adı dildir. Yəni, hər bir dil, hər bir millətin onun ruhunun daşıyıcısıdır. Bizim Ulu Öndər Heydər Əliyev vaxtilə qeyd edirdi ki, biz ümumiyyətlə, hamımızı birləşdirən, Azərbaycanlıları bir yerə hakim edən bizim milli mədəniyyətimizdir, ədəbiyyatımızdır, tariximizdir. Milli mənəvi dəyərlərimizdir və nəhayətdə dilimizdir. Doğrudan da hər bir kəsin, hər bir vətəndaşın borcudur ki, öz dilini kamil bilsin. Harada yaşamağından asılı olmayaraq dilini bilməklə yanaşı, həm də milliliyini qoruyub saxlasın. Doğrudan da əziz tamaşaçılarımız, dil olmasa çox yaxşı bilirik ki, biz heç birimiz bir-birimizlə əməkdaşlıq edə bilmərik. Dil olmasa mübahisə, müzakirə, ümumiyyətlə, dialoq mümkün deyil. Deməli, dil hər bir insan üçün potensialdır. Biz bugün Azərbaycan ədəbi dilinə iki pəncərədən, iki profildən baxacaq. Həm ədəbiyyatın gözü ilə, həm də televiziyanın gözü ilə və üçüncüsü də musiqinin gözü ilə. Bu işdə musiqi qonaqlarımızı təqdim etdiyi ehtiyac yoxdur. Onları hər kəs tanıyır, çox gözəl sevirlər, qəbul olunur artıq. Azadlıq Hərəkatçıları İctimai Birliyinin sədri, yazıcı publisist Təhmasif Novruzov bugün könül dünyamızın qonağıdır. Eyni zamanda mənim çox dəyərli, çox sevdiyim müəllimim, Respublikamızın xalq artisti Sabir Ələsgərov. Bugün görüşümüz səbəbsiz deyil. Ümumiyyətlə, 11 ildir, az öncə də soruşdum, dəyərli həmsöhbətimiz Təhmasif müəllim. 11 ildən çox da Azadlıq Hərəkatçıları İctimai Birliyi fəaliyyət göstərir və bu il belə bir müsabiqə elan olundu və keçirildi, artıq başa çatdı. Ən natiq tele aparıcı. Yəni, bu aparıcılarımızdan, televiziya aparıcılarından söhbət gedir ki, Azərbaycan ədəbi dilinə nə dərəcədə riayət edirlər. Ümumiyyətlə, bu tədbirin gedişatından, mənfi və müsbət tərəflərdən sizin söhbətlərinizi eşidəcəyik. Amma necə ki, biz ümumiyyətlə, dil mədəniyyətindən danışırıq, Azərbaycan ədəbi dilindən danışırıqsa, şübhəsiz ki, natiqliklə, belə deyək də, nitq mədəniyyətini elə bilərəm, eyniləşdirmək olmaz. Natiqlik başqa bir sənətdir. Amma nitq mədəniyyətini hər kəsin borcudur ki, öz-özlüyündə tərbiyə etsin və etməlidir də, bu şərtdir. Ümumiyyətlə, təsadüf edir ki, bir çox Avropa ölkələrində ədəbi dilə mədəni dil deyirlər. Atalarımızın gözəl bir misalı var, deyirlər, ocaq öz içindən tutuşar. Bu mənada, gəlin buradan başlayaq, Sabir müəllim, Təhmasif müəllim, Gülyana xanım, eləsin özünüzdə. Bugün dilimiz öz dilimizdə sizcə necə görünür, necə pərvazlanır? Bizim dilimizin çox qədim tarixi var. Yəni, bir xalqı, ümumiyyətlə, tarixini öyrənmək üçün, bir xalqın tarixən var olub-olmamasını, qədimliyini dəqiqləşdirmək üçün ilk növbədə müraciət olunan qədim daş kitabələrdə, qədim əlyazmalarda, papiruslarda,
yazılmış yazıların bu dilə uyğunluğu məsələsi qoyulur ortalığa və Şumer mədəniyyəti haqqında bu qədər dünyada baş sındırandan sonra nəhayət qərara gəlindi dünya alimləri ki, aha, bu dil müasir türk dillərinə, türk dilli xalqlara daha yaxındır. Bu baxımdan dil bizim mənəvi pasportumuzdur. Bax, dilə də bu cür yanaşmağın tərəfdarıyam. Eyni zamanda mən bir misal çəkmək istəyirəm. Bax, burada indi bizim hörmətli xalq artisti Sabir müəllim qeyd elədi televiziya aparıcıları ilə bağlı. Layihə ilə bağlı, gördüyümüz işlər ilə bağlı yəqin sonra danışacağıq. Elə yeri gələr, gəlin danışaq. Burada elə yeri gəlmişkən Ofeliya xanım, bizim dəyərli xalq artisti, sənanı da iştirak eləməlidir. Allah ona can sağlığı versin. Bir balaca səhətində problemlər yarandı. O səbəbdən iştirak eləyə bilmir. Allahdan şəfa diləyirəm. Mən əziz müəllimə. Əllərdən öpürəm. İnşallah tez bir zamanda onunla da görüşmək, bu verilikdə fikir paylaşmaq arzusundayım. Çox gözəl layihədir. Bunu çoxdan fikirləşmək lazım idi. Bəli, təbii. İndiyəcəm biz nə isə ləngimişik, açığını deyim. İndi isə bu layihənin gələcəyi çox yaxşı olacaq. Mənə elə gəlir ki, layihə müəllifləri çox sağ olsunlar ki, bu işi fikirləşib tapıblar. Dil mədəniyyətdir. Dil göstəricidir, millətin göstəricisidir, mədəniyyətidir. Ona görə də dilin düzgün tələffüzü düzdür. Bəzən ləhçələr var, yerli ləhçələr var, düzdür. Qazaq ləhçəsi var, Şəki ləhçəsi var, başqa Lənkəran ləhçəsi var. Amma ümumi götürəndə, ümumi dilimiz var, dil qaydaları var. Onlara riayət eləmək lazımdır. Onlardan bəhrələnmək lazımdır. Ona görə də çalışmalıyıq ki, ümumi bir nəticəyə gələk, ortaq bir məxrəcə gələk ki, Azərbaycan dili, bax, budur, belə tələffüz olunur, belə yazılır, belə deyilir. Bunlar... Doğrudur. Mən yeri gəlmişkən deyim, Azərbaycan Respublikasının prezidenti yanında Qeyri-Hökumət Təşkilatlarına Dövlət Dəstəyi Şurası milli mənəvi dəyərlərin ümumiyyətlə qabardılmasına, onun öyrənilməsinə və təbliğinə həmişə çox ciddi dəstək verir. Və təkcə bu il bu sahələrə 29 layihə layihə dəstək verilib. Onlardan biri də bizim layihədir ki, televiziya proqramlarında Azərbaycan ədəbi dili, araşdırmalar, təhlil, rəy və təkliflərin hazırlanması. Yenə deyirəm, çox ağır, çətin layihə idi. Ancaq da fəqiyyətlə başa çatdı. Daxil idi, adını çəkəcəyəm. Amma səhnədə indi biz hal-hazırda danışırıq. Kadr üstü görüntülər gedir Təhmasin müəllim. Bizim dəyərli Sabir müəllim, xalq artisti Əli Əsgərov, Ofeliya Sənani, kimlər var idi, kimlər yoxdur, Qul müəllim Məhərrəmli, hər birinin ayrı axtar töhfəsi var idi, fikir var idi. Bizim çox görkəmli dilçi alimlərimiz, professorlarımız bu işdə bizə çox böyük dəstək verdilər. Professor Bulutxan Xəlilov, Professor Nadir Abdullayev, Professor Qul Məhərrəmli, Professor Cahangir Məmmətli, Professor Akif Rüstəmov, Professor Şamil İsmailov, filologiya üzrə fəlsəfə doktoru Nəzakət Qazıyeva, bizim çox görkəmli sənətkarlarımız, aparıcı diktorlarımız, tanınmış diktorlarımız, hamımızın onları səsi ilə həmişə qidalandığımız böyük sənətkarlarımız Sabir Əli Əsgərov, xalq artisti Sabir Əli Əsgərov, xalq artisti Ofeliya Sənani, əməkdar artist Natəvan Hacıyeva, Rövşən Binnətli idman şərhçisi hamımız gözəl tanıyır. Və bu, ola bilsin, kimsə yadımdan çıxdı, bəlkə adını çəkmədim. Hər halda çox məramlıydı, çox böyük fikirlər alındı və deyildi. Mən deyim sizə, rəqəm demək istəyirəm, bir rəqəm demək istəyirəm icazənizlə. Biz demək iki aylıq apardığımız müşahidədə 765 dil qüsuru, bu da verilişlərin 10-da 1-ini biz müşahidə edə bildik, yəni hamısını müşahidə edəmək mümkün deyildi. 10-da 1-ini biz, bu 10-da 1 olduğuna görə bu rəqəmi 10-a vuranda 7500 təxminən qüsur, bilirsiniz, 7 televiziyası aparılan müşahidədə bir məmləkətdə cəmi 2 aylıq müşahidədə 7500 qüsurun ortaya çıxması bu mənə elə gəlir ki, bizi narahat eləməlidir və məhz bu baxımdan da doğrudan da biz həmin kitabı çap elədik, bütün televiziyalara göndərdik. Təbii ki, biz televiziyaların heç bir iradımız başqa baxımdan yoxdur. Amma ədəbi dil məsələsində biz dilə bayaq dediyimiz kimi anamız
qədər müqəddəs yanaşmalıyıq və xüsusilə televiziya aparıcılığında biz bunu xüsusi gözləməliyik. Bizim mən bir yeri gəlmişkən, yeri gəlmişkən kiçik bir məsələyə toxunmaq istəyirəm, Səhra xanım. Baxın, televiziyada hansı evdə ki, daha çox Türkiyə kanallarına baxılır, o evin uşaqlarla danışırsan, daha çox Anadolu Türk sözlərini işlədir. Əvət, xayır, əfəndim və s. Və yaxud Rus kanallarına daha çox baxanda, daha çox Rus ifadələri o evdə uşaqlar işlədir. Deməli, bizim uşaqlarımız televiziya kanallarında, aparıcıların, televiziyadakı danışıqların əsasında dili formalaşır. Deməli, biz televiziya vasitəsi dil formalaşdırırıq. Bu da televiziya aparıcıları bunun məsuliyyətini istəyirəm. Əlbəttə ki, çağırılmamış qonaq kimi hər birinizin evinizdəyik və təsir qüvvəmizdə, təsir gücümüzdə doğrudan da çox böyükdür. Mən istəyirəm ki, həm də bu Azərbaycan ədəbi dilinə, Sabir müəllim, xahiş edirəm, siz də stövfənizi verin. Həm də poeziyanın gözü ilə baxaq, ədəbiyyatın gözü ilə baxaq. Təhmasi müəllim, mən bilirəm, sizin qələminiz bu sahədə yaxşı işləyir. Bilirsiniz, şairlərimiz məsələ o zaman... Ümumiyyətlə, musiqidə xanəndələrin bu qəzəl seçimi, xanəndələr də bəzən səhvlərə yol verirlər. Bəzən səhvlərə yol verirlər, o cürə oxumurlar o deyilən sözü, başqa cürə tələffüz edirlər. O nədən irəli gəlir bilmirəm, ya bilməməkdən irəli gəlir, ya ritmi düzəltmək istəyirlər, ya neysə, o düz tələffüz olunmur. Bizim çox aparıcılarda da var, müğənnilərdə də var. İndi dəb düşüb, müğənnilər aparıcılıq eləyir. Bu çox... Hansı televiziya kanalına baxırsan, görkəmli müğənni, tanınmış müğənnidir. Aparıcılıq eləyir. Sən onsuz da tanınmış adamsan, get müğənniliyin elə də sən gül kimi səsin var, mahnılar oxuyursan falan. Aparıcılıq hər adama qismət olan deyil. Biz məktəb keçib gəlmişdik. Sabir müəllim, siz özünüz 1972-ci ildə Azərbaycan Dövlət Televiziyasında... Mən 66-cı ildə radioda başladınız. Amma televiziya gəlişiniz mənə bildiyim qədərlə 72-ci ildən başlayıb. 72-ci il yanvardan... başlamışam diktorlar şöbəsinin, Azərbaycan Dövlət Televiziyasının diktorlar şöbəsinin rəhbəri vəzifəsində çalışmışsınız. Bəli. Əlbəttə ki, aparıcını hər tamaşaçı qəbul etmir. Bax, o dövr üçün sizin dövrdə seçimlər hansı formada ümumiyyətlə keçirilirdi? Biz hansı məsələ, qaydalar əsas şərt kimi götürülürdü? Biz o zaman məsələ 6-7 nəfər idi cəmi. Azərbaycan Televiziyası bir kanal idi. 6-7 nəfər idi. Rafiq Hüseynov, Ofeliya. Ofeliya sonradan gəldi. Rafiq Hüseynov, Natavan, Roza xanım, mən idim, Tamilla xanım idi, Həqiqət xanım idi, Şərqiyə xanım idi. 6-7 nəfər adam işləyirdik. Və müsabiqə elan eləyirdik biz. Televizirlə müsabiqə elan eləyirdik. Ya institutda oxumalıdır və yaxud institutu qutarmış adamlar gəlməli idilər. Teleteatrda 300 adam birdən gəlirdi, 250 adam birdən gəlirdi. Biz 3 etapda, yəni şey eləyirdik, 3 dövr. Birinci dövrdə o 300 adamdan 100-ü qalırdı. İkincidə 30 nəfər qalırdı. Üçüncüdə isə 3 nəfər, 2 nəfər o 30 nəfərdən seçib götürürdük. Bax, keyfiyyət oradaydı. Birinci nəyə fikir verirdik? Bu, xarici görünüşə. Vacib şərt idi. Vacib şərt. Və səsin mikrofona düşməsi. Ən vacib səs... Bu saat aparıcılar var, çığıra çığıra danışırlar, belə adam bezir, açığım deyil. Valla, adam bəli. Bezdirirlər. Onsuz da mikrofon səni eşidir, vacibdir mi qışqırmaq? Ay sağ ol, mən də dediyim odur ki, axı sən səsin düşmür mikrofona. Sən niyə gəlib aparıcılıq eləməlisin? Kimsə xahiş eləyir, gəlib işləyirsən orada. İndi elə şeylərdir. Sabirəm, adicə bir məqama toxunum, çox üzr istəyirəm. Xəbərlərin oxunuşuna bugün diqqətsiz yetirir. Ümumiyyətlə, bəd xəbər, şad xəbər bəli, eyni bəli. Səs diapazonda oxunur. Hətta üz ifadəsi də eyni olaraq qalır. Bu seçilməli, nə dərəcədə düzgün deyil? Mən keçən dəfə də dedim onu. Məsələ deyir ki, prezidentin əmri ilə bugün filan kəs şöhrət ordeni ilə təltif olunmuşdur. Bugün Nəsibə Zeynalova vəfat etmişdir. Eyni tonda dedi bunun ikisini də. O şad xəbərdir, kimsə orden alıb. Burada, bu isə bəd xəbərdir. Rəhmətə gedən var. Onun səsinin tonu ilə, danışığı ilə mütləq seçməlisən, ayırmalısın. Buna deyilə obrazlı danışıq ifadəsi. Bir-birindən necə? Obrazlı danışıq ifadəsi olmalıdır. Mütləq.
aktyorluq da lazımdır. Da. Əslində, aparıcılıqla, aparıcılıq, aktyorluq da tələb edir. Aktyorluq da tələb. Bir də aparıcı ifa etdiyi, məsələ, şey var, veriliş var. Onun aparıcısı da o verilişi başdan ayağa bilməlidir. Adamlar var ki, məsələ, heç bilmir kimi. Məsələ, sual verir. Heç bilmir nədən danışacaq bu, amma gərək axıracaq sən onu fikirləşəsən. Məsələ, mən bir nəfərlə elə bir hadisə olmuşdu mənlə, bir akademiklə. O zaman da veriliş birbaşa idi, yazı zad yox idi. Televiziyada bir dənə idi, məsələ, zəng gəlirdi ki, mənə baxarsınız sahib filan, mən televiziyayla çıxış eləyəcəm. İstər istəməz bunda bir həyəcan oyanırdı da, o vaxtı. Bu adam da, akademik adamdır, bütün sahənin bilicisidir. Mən yaxşıdır ki, bunun əl yazmalarını zadı öyrənmişdim. Dənizin çirklənməsindən gedirdi söhbət, Xəzərin. Gördüm ki, bu sözü verdim buna, cəmaatla salamlaşdım, sözü verdim, hörmətli akademik olan. Bu başladı danışmağa, əlləri əsə-əsə belə. Açqını çıxardır, salır, çıxardır. O qədər həyəcan keçirir ki, gördüm, yox, yaxşı qutarmayacaq. Çalışdım bunun fikrini özümə cəmləşdirim ki, sən yadından çıxart ki, televizyondan çıxış edirsən, mənlə söhbət edirsən. Xahiş edirəm, bir dənə sual verdim ona. Köməkçi sual, ikinci əla almaq bacarığı artıq bu ayrıca ikinci bir sual verdim. Belə bu düşdü öz bəhrəsinə, öz relsinə. Özü də bilici adamdır da, öz sahəsinin bilicisidir. Gözəl danışdı, qutardı. Veriliş qutarıb indi bu çıxmışıq suyun içindədir bu tərrib. O qədər həyəcan keçirib. Gəldi mənə qucaqladı, dedi, mənim imkanım olsaydı sənə Geroy Sovet Sayöz verərdim. Sən ki mənə deyir bu vəziyyətdən qutardı. İndi bilirsiniz, aparıcı apardığı verilişi əvvəldən axıracan bilməlidir. Bəli, sağ olun, müəllim. Tamaşaçıya sual verir, heç onun özü o sualın cavabını bilmir. Bəli. Belə şeylər var. Bəli, sağ olun. Müasir televiziya çox bərbat haldadır, açığını deyirəm. Xüsusən bəzi aparıcılar, hansılar ki, ümumiyyətlə aparıcılıq qabiliyyəti yoxdur. Savad yoxdur, amma nə isə bunlar aparıcılıq edirlər. Belə şeylərdən qutarmaq lazım. Hər halda biz jurnalistlərin müəllimisiniz. Gülyana xanım, sizin səsiniz də bir gəlsin. Sualınızın əvvəlinə görə, mənlə musiqi ilə bağlı siz çünki sual verdiniz, Sarım Ölməki bizim musiqidə bəzən olur. Onunla bağlı iki misal demək istəyirəm. Musiqimizdə də var, gələcəkdə bəlkə də belə bir layihədə biz həyata keçirdik. Mən burada musiqiçilərimizin də yanında bunu xatırlatmaq istəyirəm. Mahnı oxuyurlar, qayçını attım sandığa cingildiyə. İndi onu müasirləşdirib oxuyurlar. Gəlir oğlan anası, rəqs eləyə. Axı, rəqs eləyə deyil, mahnı dingildiyədir. Bunu yaradan xalq bilir nə yaradıb. Yəni, dingil demək bizim bəlkə fikrimizə başqa cür səslənir. Amma ana oğlun toyunda, bəli, onun bütün daxil təlatımı var. Onu çatdırmaq üçün dingil deməyi xalq deyil orada. Niyə bunu biz mədəniləşdirək? Və yaxud, üzr istəyirəm, deyir, pəncərədən daş gəlir. Ay, bəri bax, xumar gözdən yaş gəlir. Ay, bəri bax. Yaxşı, pəncərədən bunu daş deyirsə bu oğlanı qız, onda niyə ağlayır, xumar gözündən niyə yaş gəlir? Bunu istəmir, daş deyir. Daş deyirsə niyə xumar gözdən yaş gəlir, niyə ağlayır? Bunun gedib kökünə çıxırsan ki, qədim türk yazılarında daş yox, taşdır bu. Taş hıçqırtılı səs mənasında işlənib. Yəni, pəncərədən taş gəlir, hıçqırtılı səs gəlir. Bu, daş atmaq deyil, daşa basmaq deyil. Yəni, müğənni bunu çatdırmalıdır. Bunu oxuyan xanəndə müğənni bu fikri çatdırmalıdır. Bax, bu baxımdan bizim mahnılarımızın ifasında, bu sayını çox eləmək olar, bizim mahnıların ifasında da belə qüsurlar çoxdur. Mən gələcəkdə biz belə bir layihədə əlaqmaq bilək. İnşallah, çox təqdirə layiqdir. Biz sizinlə bir pedagoji, bir müəllim kimi danışın, Gülyana xanım, siz də buyurun. Teşəkkür edirəm, çox şadam
belə hörmətli gözəl qonaqlarımızla bugün bir proqramda paylaşırıq söhbətimizi. Təbii ki, mən elə söhbət əsnasında o temaya toxunmaq istəyirəm ki, dilimiz o qədər gözəldir, çox şaxəlidir ki, həm iki yerə ayrılır, bir ədəbi dilimiz, bir də var loru dilimiz var ki, bunları da unutmamalıyıq. Hamısına bu bölgələrimiz arasında ləhcələrə bölünür. Bayaq Sabir müəllim qeyd elədiyi kimi, adətən mənim də yaxşı yadımdadır ki, bizim dahi sənətkarımız Rəşid Beyputov İrəhmin gəlsin aynənə, qapıda duran oğlana rəhmin də deyə bilər də, İrəhmin gəlsin. Onu biz də təkrarən oxuyanda hətta yadımdadır ki, ulu öndərimiz o qədər diqqətlə Rəşid müəllimin yubileyində qulaq astı və sonda öz fikirlərini bildirəndə qeyd elədi ki, hətta görün bizim böyük sənətkarlarımızdan sonra bacılar da onu necə unutmayıblar bizim loru dilimizi ki, İrəhmin gəlsin aynənə deyirlər. Mən buna deyə çox sevindim. Yəni, belə sözlərimiz çoxdur. Bəri gəl, anarı dur. Anarı dur. Anarı. Anarı. Belə əyn elə, bəynə dur. Belə sözlər var. Amma efir mədəniyyətində bu ifaçılarımıza da aiddir ki, bunlara biraz diqqətlə, ədəbi dilinə, kitab diliyinə yanaşsaq daha gözəl olar. Ləhcə qüsur sayılır oxunuş tərzində. Mən də yeni gələndə cığlardan şəkil ləhcəsi bilirsiniz, çox çətindir tərgizmək. Nə qədər şirindirsə, onu tərgizmək də o qədər çətindir. Mən o qədər cığlarla oxuyurdum ki, Kamil müəllim sağ olsun ustadım. O qədər mənə bu barədə hamısını dünən dedin gələcəyəm, gəlmədincə bu Efirdə də var, let yazısında. Ağa Səlim müəllimin ansamblu ilə oxumuşam. Danladı məni ki, hələ diksiyanı düzəlt, ləhcəni düzəlt, oxumağı öyrən, sonra efirə çıx. Sən əvvəldən necə möhrünü vursan, Gülyanaq, sən gələcəkdə də elə tanınacaqsan. Bugünləri biz tələbələrimizə də onaşılayırıq ki, elə qəzəllər var ki, orada dan, dən sözlərindən istifadə olunur. Amma orada biz qəzəllərdə məndən, səndən bunlara müraciət edirik, bunları başa salmağa çalışırıq. Yəni, əgər biz gələcəyimizi, evladlarımızın gələcəyini savadlı, kamil, hansısa bir vəzifədə gözəl çalışmasını istəyiriksə, birinci biz onlara Azərbaycan dilimizi təmiz formada öyrətməyə çalışmalıyıq. Yadıma, ümumiyyətlə, sizin bu söhbətiniz belə bir rəvayətə salıb. Bir gün Padişah Nurşuravan Ovlaqda kabab bişirmək ziyafətinə, belə deyək də, qismət düşür, yəni qismət olmaq düşür, amma kebabı pişirəndə görürlər ki, duz yoxdur. Duz almaq üçün bir nəfər kəndə qayıtmalı olur. Şah əmir edir ki, duzu alan kəsə, o duzu al, amma pulla al, zor tətbiq etmə. Deyir, şah sağ olsun, bir çimdik duzdan ötürü belə deyək də, zora nə ehtiyac var, yəni pula nə ehtiyac var. O isə deyir ki, əvvəldə də belə həyatın, dünyanın belə deyək də, zülmü az idi. Amma zorun gücünə artmağa başladı. Mənimlə gəlir ki, elə bu dil də belədir, dama-dama deyir, göl olar. Elə indidən yığışdırsaq gələcək üçün də böyük müsibətlər yaşamış olmaraq, mən elə bilirəm. Bilirsiniz, Səhərə xanım, mən gəncliyimi yadıma sararam, mən şiir deyəcəm. Bakı, Bakı, anlat mənə görək nəsən, ağızlardan işitmişəm. Gəlin musiqi ilə bir... Deyirlər ki, sən Azəri şəhərisən. Bu doğrumu, inanınmı? İnanmıram. Öz dili var hər bir ilin. Hanı axı sənin dilin? Sən dönmüsən, dəyişmisən. Sən vağzalı havasını quru caza dəyişmisən. Görmürdün mü dilin sənin bir bəla ilə rastlaşacaq? Sən demə ki, Azərlər axırda lap ruslaşacaq. Şeir, uzun şeirdir. Yəni, bunun əsas hissəsini mən dedim. Biz bu şeiri əl-əl yayırdıq gənclərə, daha doğru bizim müəllimlərimiz bizə onu verirdi, təbliğ edirdi və biz yayırdıq. Bununla dilimizi qoruyurduq. Və yaxud misal üçün deyim, bizim hörmətli yazıçımız, yazıçı Anarın o zaman Ədəbiyyat İncəsənət qəzetində bir miniatürü çıxmışdı. Yaxınları alıcı, yaxınaşı köşkə deyir ki, mənə bir kommunist ver, deyir, kommunistlər satılıb, deyir, onda pravda ver, deyir, pravda çoxdan qutarıb. Yəni, pravda həqiqət deməkdir. Həqiqət çoxdan qutarıb, kommunistlər satılıb. Deyər, onda bir Bakı ver. Deyər, Bakı da çoxdan yoxdur, indi Bakı var. Yəni, Bakı da çönüb olub. Bir müddət o çap olunandan sonra günüz o qəzeti əlimizdən alırdılar və inanın, o zaman Azərbaycan xalqının başında duran lider, ulu öndərimiz Heydər Əliyev olmayıydı. Biraz zəif liderliydi. Bugün biz Anarı tapmazdıq, Anar bugün yoxudur. Anarı məhv eləyərdi o zaman Sovet dedikası. Və bizə qarşı da o cür mübarək, indi bugün Azərbaycan dövləti, Azərbaycan dövlətinin həm ulu öndərin vaxtında,
həm cənab prezident özü bu günlərdə artıq dövlət proqramı imzalandı bununla bağlı. Dilimizin sağlığı üçün, dilimizin inkişafı üçün hər cür şərait yaradılır. Bəs biz nədən çəkinirik? Deməli, bizim mənəviyyatımızı artıq dəyişmək lazımdır. Bu məsələlərə özümüzü mənəvi baxımdan ümumiyyətlə, bu özünə bağlı çox maraqlı məqamlar var, toxunacaq irəliyən dəqiqələrdə. Amma bir musiqidən sonra, Gülyana xanım, buyurun. Aşıklar
məhəbbət sirrinə dolmuşam artıq yaşa, dolmuşam artıq yaşa, əqli kəmalım var mənim Bakıda. Aləmdə mən ömrüm boyu Şeir sənət göhəri Şeir sənət göhəri Cahi cəlalım var Mənim əldələdələy Əldələdələy Ya Təşəkkür edirik Gülyana xanım, çox sağ olun. Minnətdar Kamil müəllim, var olun. Bizə yeni qoşulan əziz tamaşaçılar, əziz dinləyicilərimiz, bir daha xoş gördüsün hər birinizi. Vaxtınız xeyirli, gününüz aydın olsun. Bəli, biz bugün Azərbaycan ədəbi dilindən danışırıq. Həm musiqinin gözündən ona baxırıq Azərbaycan ədəbi dilinə, həm televiziyanın, həm də eyni zamanda ədəbiyyatın. Həm söhbətlərimiz Respublikamızın xalq artisti Sabir Ələsgərov və Azadlıq Hərəkətçilər İctimai Birliyinin sədri, yazıçı, publisist Təhmasif Novruzov, Gülyanaq Məmmədova, xalq artisti. Onda çox gözəl nəğmələrini, ifalarını dinləyirik söhbətlər əsasında. Mən ümumiyyətlə, biz gözümüzü açar-açmaz hər birimiz bir televiziya gördük. Azərbaycan Dövlət Televiziyası 1956-cı ildə fevralın 14-də fəaliyyətə başladı və ilk efirə çıxan aparıcı bizim çox dəyərli xalq artisti, karfe sənətkarımız Nəcibə xanım Məlikova, hə? Düz bilirəm də.
Radio üçün danışır Bakı dedi, amma televiziya üçün göstərir Bakı deyə söylədi. Göstərir Bakı və filmi, Bəxtiyar filminə baxa bilərsiniz. Bəxtiyar filmi, Bəxtiyar ilk yayımı elə getdim. 57-ci ildə bildiyim qədərlə, yəni oxuduğum qədərilə yanlışlıqlarım varsa, əziz müəllimim, siz müdaxilə eləyə bilərsiniz. Həftədə 5 dəfə Azərbaycan televiziyası efir yayımına başladı, amma 62-ci ildə artıq həftənin 7 günü, amma 24 saat olmamaq şərti ilə efir yayımını davam elətdirdi. Biz ümumiyyətlə bir çox məqamlara toxunuruq, amma bugün aparıcılardan xüsusilə danışırıq, danışıq dilindən əgər danışırıqsa, bəlkə də belə bir müsabiqə də keçirilsə də bugün aparıcılar ümumiyyətlə dilin lüğət tərkibində neçə dənə söz var, söz bilir, bəlkə də 250-300-dən çox deyil, hə, Təhmin Vasif müəllim. Necə bilirsiniz? Mən burada sizə bir məqama toxunum. Bəlkə biraz mütaliəsizlik də, hə, Sabir müəllim, burada özünü göstərir. Mən ona görə məsləhətləriniz nələrdir? Bilirsiniz, aparıcı hər gün öyrənməlidir, hər gün. Hı-hı. O iki dəfə, üç dəfə efirə çıxırlar, deyirlər ki, daha bizdən yoxdur. Hər şeyi bilirik, düzgündür. Məsələn, mən AYNS-də işlədim bir müddət, o cavanlarla məşğul oldum. Efirə çıxmamış deyirdim ki, bu sözü belə oxuyarsan, bu cürə deyərsən. Gedirdi, öz bildiyi kimi oxuyurdu. Çıxanda deyirdim, ay qız, bəs mən sənə başa saldım axı. Biz belə adət eləmişik də. Bu belə, yaxşı hal deyir. Olmaz belə adət eləmişik. Ümumi qayda qanun var, dil var, televiziya dili var. O televiziya dilinə riayət eləmək lazımdır. Doğrudur. Ümumiyyətlə, mən elə bilirəm ki, istedad qabiliyyətlə yanaşıyor. Hər bir ümumiyyətlə kəsdə bir daxili tərbiyə deyilən anlayışı da Bəli. Hər şeydən əvvəl üstün olmalıdır. Mən ümumiyyətlə, müəllim adı çəkiləndə mənim də bu sahədə çoxlu dəyərli, adını bugün də müqəddəs tutduğum müəllimlərim var. Rəhmətli Famil Mehdidən mən dərs almışam jurnalistika sahəsində. Çox müəllimlərim olub. Valid Sənani, mənim üzərimdə doğrudan çox böyük zəhmət var. Ofeliya xanım Sənani. Sizə efirə baxa-baxa həmişə dərsimiz almışıq Sabir müəllim. Qulu Məhərəmli, dəyərli professorumuz. Həmişə ümumiyyətlə, dərs arası fasilələrdə kitab oxumağı çox sevirdim. Qulu müəllim həmişə sinifə girən birinci gözü mənim üzümə sataşırdı. Deyirdi, qoy kənara, indi qulaq as, mühazirəyə qulaq asmaq lazımdır. Sonra oxuyarsan deyə. Ümumiyyətlə, 2004-2005-ci ildə ovqat verilişi efirə çıxan vaxtı mən həmişə efir qutaran kimi qorxa-qorxa valid müəllimi yığırdım, valid Sənanini. Valid müəllim, nədə səhv elədi? İnanırsınız ki, o qədər böyük şərtlər qoyurdu insanın qabağına. O vaxt biraz da təvəzzükarlıq var. Deyirdim, yəni doğrudan mən bunların hamısını səhv eləmişəm. Amma zaman-zaman doğrudan da o natamamlıqları, bax o dərslərin hesabına, o qulaq asmaqların hesabına düzəltdi. İndi öyrənməli, yəni öyrənmək üçün gec deyil. Burada bir məqama da toxunmaq istəyirəm. Sabir müəllim, təhmasi müəllim, cazı verərsə də. Ümumiyyətlə, nitq mədəniyyəti hər kəsdə olmalıdır deyirik. Niyə mühəndisimiz, həkimimiz, müəllimimiz yaxşı danışmasın, özünü daha yaxşı ifadə edə bilməsin? Hamı da olmalıdır. Amma nit mədəniyyəti necə bilirsiniz? Bəlkə bu natamamlıq həm də bundan yararlı. Niyə bugün orta məktəblərdə, elə ali məktəblər, dərsliklər, niyə bu dərs tədris olunmur? Ha? Bəlkə problemin kökü həm də buradan başlayır. Düzgün buyurur. Biz elə çap elədiyimiz kitabçada da müsabiqənin yekunları, bu layihənin yekunlarına bağlı. Orada təkliflərimizin içərisində maddənin biri də bundan ibarətdir. Bilavasitə nitq mədəniyyəti ilə bağlı, natiqlik mədəniyyəti ilə bağlı mütləq kitaba ehtiyacı var və hətta orada o sözlərin, xüsusilə mübahisəli sözlərin ki, arfa, epik qaydalarına görə vurğu harada vurulmalıdır, harada deyilməlidir və yaxud alınma sözlər tələfs olunda, nəcür tələfs olunmalıdır. Bunlarla bağlı o sözlərin özləri ayrıca bir lüğət formasında o kitabda əksini tapmalıdır. Və bu zaman biz bəzən deyirik, indi biz aparıcıları, xüsusilə gənc aparıcıları qınıyırıq, amma müəyyən mənada burada dilçi alimlər tərəfindən də bu bir qüsurdur, hələlik çatışmayan cəhətdir. Amma məndə olan məlumata görə Pedagoji Universitetin professoru Nadir Abdullayev belə bir dəyəri kitab hazırlayıb və onu çap üçün artıq hazırlayır, son işləmə gedir üstündə. Mənə elə gəlir ki, bu kitab təkcə professor Nadir Abdullayevin kitabı kimi yox. Milli Elmlər Akademiyasının müvafiq şöbələri də bu işə müdaxilə eləməlidirlər. Kitab birlikdə yenidən ciddi oxunmalı və bir dəyərli elə bir kitab araya ərsə gəlməlidir ki, bu hər bir aparıcı üçün, hər bir televiziya, radio aparıcısı üçün stolüstü kitab olmalıdır. Bizim vaxtımızda Moskvadan
kitab bırakılmıştı. Siz o vaxt senzur gedirdiniz, kurslara gedirdiniz, hə? Bir dəfə sabrınız söhbətlərinizə yadınızdadır, mənə danışmışdınız bunu. Bəli, mən Levit Ağa'nın kursunda oxumuşam, hə. Bəli, çox bəlkə Yuri o Barisov, ona da o məqamlara da bir toxunaq. Onda nəinki diktorlar, rejissorlar da, operatorlar da, redaktorlar da Moskvada kurslar olurdu. 6 ay, 5 ay, 8 ay. Bunlar çox yaxşı idi, əlbəttə çox yenilik gətirmək namına. Təcrübə idi də, əməlli başda təcrübə keçirdim. Məsələn, mən Levitanın kursunda oxumuşam 2 ay. Aha, bəli. Hər şeyi öyrədirdi bu bizə başa saldı. Səsimizi yazırdı lentə, radioda. Sonra qulaq asırdı və öz fikirlərini deyirdi, səhvlərini filan. Məsələn, o zaman kitab var idi. Televiziya və radio işçiləri üçün. Bəli. Vurğu kitabı. Vacib ehtiyac var. Vurğu kitabı. Bütün sözlərin vurğuları orada aydın şəkildə vurulub. Rus dilində idi, düzdü. Azərbaycanı da övdü Rus dilində. Biz ondan da istifadə edirdik. Otaqda var idi. Məsələ, bir sözü vurğusun bilmirdin, tez açıb baxırdın ora, hara düşür vurğu. Bu çox yaxşıdır. Ona görə deyirəm ki, yəni bax, elə bir kitaba ehtiyac var, siz düz deyirsiniz. Mütləq o kitabı bırak. Ümumiyyətlə, cavan aparıcılar üçün çox yaxşı. Vacibdir, örnək götürə biləcək. Sabır müəllimin sözünün qüvvəsi. Bax, o Sovet dövründən qalma o ənənin bir gün Rusiya televiziyalarının əksəriyyəti saxlayır. Mən bu yaxınlarda nəyin şahidi oldum? Özə təəssüflər olsun ki, nəyin şahidi oldum? Öz çevrəmizdə fırlanıb qalırıq, özümüz özümüzü görürük. Səhv eləmirəmsə, NTV kanalıydı. Mən onun sonuna baxdım, son müsabiqənin yekununa baxdım. Deməli, bir veriliş açırlar, yaxın vaxtlar defilə gedəcək. Bu verilişə aparıcı müsabiqəsi elan ediblər. 3700-dən artıq adam bu müsabiqəyə ərzə verib. 3700-ün içindən 3 ay ərzində mərhələ-mərhələ seçə-seçə yekuna gətirib 3 nəfər gəlib çıxıb. Bu 3 nəfərin içindən indi bir nəfəri seçmək üçün nə qədər orada tanınmış aparıcılar əyləşmişdi və nəhayət bu aparıcını müəyyənləşdirdilər ki, bu verilişi bu aparacaq. Mən ümumiyyətlə elə bilirəm ki, bax, Sabir müəllim bayaq adını çəkdi, o dövrün həmkarlarınızın adını çəkdi, Roza Tağıyeva, siz, Ofeliya xanım, Sənani, ümumiyyətlə Şərqiyə xanım, Natavan Hacıyeva, çox üzr istəyirəm, bəlkə də adlarını çəkmədiyim insanlar, Rafiq Hüseynovun özü, ümumiyyətlə sizin ümumiyyətlə özünüz bugün çoxlarınız televiziyadan ayrılmışsınız. Amma bu çox müsbət hal deyil. Yəni, doğrudan da bizim sizə ehtiyacımız var. Bilirsiniz, biz həmişə sizi öz yanımızda hiss eləməliyik. Tamam, siz haqlısınız. Hər gün sizlə belə deyək, müzakirə eləməliyik, bizi öyrətməlisiniz. Amma tamam, haqlısınız. Bu ünsiyyətdən kənardayıq, biz çox təəssüf. Bax, bizim o tanınmış diktorlarımız hərəsi bir kanalda işləməlidirlər. Bəli. Yəni, cavanlarla məşğul olmalıdırlar. Onları öyrətməlidirlər, onları davranış qaydası, oturuş qaydası, söz, tələffüz qaydası. Bunun hamısını biz örgən-örgənə gəlmişik. Bizi də öyrədiblər. Aydın Qaradağlı kimi, Fatma Cabarova kimi, Ramiz Mustafayev, Sabutay Quliyev kimi adamlardan biz öyrənmişik. Züleyxa Hacıyeva. Bunlar hamısı bizim müəllimlərimiz olub. Sonra bizdən sonra gələn nəsil bizdən öyrənib. Yəni, üçüncü, dördüncü nəsillər də belə-belə bir-birindən öyrənə-öyrənə gəlirlər. Ona görə də kanallarda mütləq o təcrübəli diktorlardan istifadə eləməlidirlər. Onların dərs verməlidirlər, dərs keçməlidirlər. Bütün kanallardan, məsələ, eləmək olar bunu. Bəli, bu çox vacibdir. Çox vacibdir, ona görə ki, azalırıq. Bu da yaxşı göstərici deyil, bəli. Öz işin başında olsa daha gözəldir də. Yeri yerində olmayanda ona görə də qüsurlar çoxdur. Siz bayaq qeyd elədiniz ki, müğənnilərimiz proqram apar. Əvvəl bunu eybi yoxdur, aparıcılıq elə. Amma get, heç olmasa məsləhətdəş, öyrən. Ya çağır gəlsin Sabir müəllim kimi belə gözəl sənətkarlarımız ki, onlardan bir öyrən hər veriliş, özünə bir müəllim seçərək onu. Məsləhətdəş, bu ayıb deyil ki, öyrənmək. İnsan həyatı boyunca öyrənir. Bizim, ömrü boyu öyrənməlisən. Səhərə xanım, bizim Dövlət Mədəniyyət və İncəsənət Universitetində yəni bütün dərslərlə yanaşı səhnə danışığı dərsi keçirilir. Bax, xanəndələrimiz bəzən gedirlər xanəndəliyi bitirirlər, elə müəllim öyrədir, o da biz doxu yox ya öyrənmişik, yavaş. Amma bunların hamısını mən niyə xanəndəlikdən sonra aktyorluq sənətini seçdim və bu dərsləri öyrənməyə çalışdım ki, həm o danışığında ağız
davranışı var insanın. Yəni ki, sözləri demək qabiliyyəti. Orada yanıltmacılar bizə tələffüzlərdə və yaxud yanıltmacılarla bizim dilimizi öyrədirdilər ki, dil dolaşmasın. Məsələn, belə müəllim yadımdadır, deyirdim, onların əmmamələməlimi, əmmamələməməlimi. Yəni, bunu hər tərzdə bayaq Rabbimən deyir, şad xəbərlə, bəd xəbəri eyni tərzdə deyir. Onu neçə formada bizə didizdirirlər, ağlaya-ağlaya və yaxud şən, belə kövrək və hamısını öyrənməlidirlər. Ona görə də qüsurumuz ondadır ki, bəzən həzin lirik mahnını başlayırıq gülə-gülə oxumağa, bu düzgün deyil ki, onun da xarakteri, obrazı var. Ona görə də məktəb keçmək lazımdır. Eləcə də aparıcılarımız, bizim nitq mədəniyyətimizin formalaşması üçün məsləhətləşməlidirlər gözəl sənətkarlarla, müəllimlərlə. Deyirəm, icazə verin, bir şey istəyirəm, Gülyana xanım. Mənim bu fikirə bir əlavəm var, Səhra. Deyirəm, özür istəyirəm, eləyəcək, çox xahiş edirəm. Bu qədər ki, obrazlı danışırsınız, ya bir şeir, ya bir qəzəl nümunəsi mahnısız dinləyə bilərik sizdən, müsiflər görək nə deyəcəklər? Allah Allah, bəli, bəli, bəli. Dəhətən dediniz mənə. Deyir, 100 dəfə deməkdənsə bir dəfə işitmək yaxşıdır, hə, Təhmasi müəllim. Müəllimlər qılıncıların çıxardı. Bu hindi oxuyun, birazdan ona hazır olaraq. Yox, bədahətən. Yadınə gəlirmi, sevişdiyimiz? Birlikdə çıxardıq dağın kimi. Can sağ ol, müəllim. Baxardıq köpürüb axan sulara. Bu xoş tamaşadan ayrılıb sonra evə qayıdardıq qaş qaralanda. Yoxsul daxmamızda çıraq yanında. Onda sən alardın anandan töhmət. Doğrudan dadlıdır sevgi, məhəbbət.
həsrətdə deyər bəxtiyarəm o könüllər ki hər zaman nəfsinə hakimdir gülüm gülüm acan Hamımız alqışlayırıq. İcazə verin Sabir müəllim, Təmas müəllim. Efrin deyir, ədəbi dil qaydalarından kənara çıxım deyim, səsinə qurban. Nəfəsinə qurban. Çox sağ ol. Doğrudan da bu nəfəsdən çıxan bu haray, bu hay, bəli, həyatın həyata bəlkə də verdiyi suallardır. Hələ bax, bunun bu əhbar ruhiyyənin arxasınca çox istəyərdim bizim böyük klassiklərimizdən seçmə yolundan hərəsindən bir bənd deyim.
Molla Pənah Vaqif yazır. Aha, dilimizin bəli. Gözəlliyini göstərmək üçün mənə gözəl nümunələrdir bunlar. Bəli, bəli. Boyun sürahıdır bədənin büllür, gərdənin çəkilmiş minadan pəri. Sən ha bir sonasan, cüda düşübsən, bir bölük yaşıl baş sonadan bəli. Pəri. Üz yanında tökülübdü tel nazik, sinə meydan, zülf pərişan, bel nazik. Ağız nazik, dodaq nazik, dil nazik. Ağ əllərin əlvan hənadan pəri. Başqa bir şeir, Aşıq Ələsgərdən bir bənd demək istəyirəm. Təbii verdim. Ələsgərəm, hər erimdən halıyam. Gözəl, sən dərtlisən, mən yaralıyam. Dedi nişanlıyam, özgəm alıyam. Sındı qol qanadım yanıma düşdü. Səmət Uruna gələk. Yenə qılıncını çəkdi üstümə, qurbanı olduğum o ala gözlər. Yenə cəllad olub durdu qəstimə, qələm qaş altında piyala gözlər. Niyə bunları dedim Səhərə xanım? Baxın, dünyanın heç bir dinində bu şiirlər, bu fikirlər, bu cür gözəl mənzərini təsvir eləmək imkanı yoxdur. Yox, doğrudan yoxdur. Bu bizim dilimizdədir. Sağ əli ilə sol əli ilə sağ döşünə bir gül taxtı gülə gülə Səmət Urunun şiiri xatırlayırsınızmı? Bu bir böyük portretdir. İki misri ilə maral sol əli ilə sağ döşünə gül taxır. Yəni ayağını götürüb sinəsini qaşıyır. Buna bunu təsvir edir. Doğrudan çox sağ olun. Çox maraqlı bir balaca. Aha, bəli Sabir müəllim. O yenə qılıncını çəkdi. Onun bir yaranma tarixi var. Aha, Sabir müəllim, buyurun. Deməli Səməd Vurğun cavan vaxtları vurğun niyə vurğun olur? Vurulmuşdu, kiməsə vurulmuşdu. Da at çəkmirəm. Osman Sarvəlli ilə gedirlər Qazağa. Deyir ki, ay Osman, gəl sən bir o məhliyə gedək. Yəni, gedək bəlkə onu gördük də. Qazağa da təzə asfalt çəkirlər birinci dəfə. İndi Səməd Vurğun küçəsidir, onda başqa idi küçə, yəni Komintern küçəsi idi. Bir də elə tini burulanda bu çıxır bunu qabağına. Osman Sərvəlli bunu danışırdı, rəhmətlik. Deyir, elə bir bunu deyir, ildirim vurdu Səmədi, deyir. Gördüm, halı dəyişdi, deyir. Bu da belə baxdı buna, belə elədi, getdi. Oturdu, deyir. Məşhur xanım, hamımız biliyoruz. Hə? O məşhur xanım. Hə. Sonra mənə xəlvət deyərsə. Oturdu, deyir, bir dənə belə ağac var idi, kötük. Onun üstündə oturdu, o zaman da ağ paltar giyinərdilər. Parusun şalvar, pencək, ayaqqabı da parusundan olur, deyir. Yay vaxtı. Oturdu deyir ora, gördüm deyir, halı pisdir, mən də aralanmışam deyir, dayanmışam. Götürdü deyir, kağızı çıxartdı, başladı yazmağa. Dedim, hə, şeir yazır bu. Biraz keçdi deyir, bu durdu ayağa. Baxdım, ya da pütöy mazut deyir bu. Qırırlar, asfalt deyirlər. Dedim, hə, nə günə düşmüsən sən, pütöy qırdı. Deyir, zato görünə əmələ gəldi. Yenə qılıncını çəkdi üstümə, qurban oldum o ağlı gözlərə. Yenə cəllad olub durdu qəstimə, qələm qaş altından piyalı gözlərə. O şeirin hər bir yazılma tarixi. Sənət əsərinin yazılma və yaranma tarixi var. Bəli. Valla sizlə söhbət, bu ülfət, bu ünsiyyət, bu təmas doyulmazdır deyirəm. Özü də tam qətiyyətlə deyirəm. Amma neyniyək ki, vaxtın gətirdiyi tələblər var Sabir müəllim. Çox sağ olun, mən minnətdarlıq edirəm. Yekun olaraq, bəli, yekun olaraq çox xahiş edirəm. Hə, biraz vaxta yerləşdirək fikirlərimizi. Buyurun, təmas müəllim. Uzun əsrlər boyu Azərbaycan xalqı yad ellərin işğal altında olmuşuq və dilimiz də əsarətdə olub. Xalqımızla bərabər xalqımızın dili də əsarətdə olub. Bugün azadlıq yaranıb və ulu öndərimiz Heydər Əliyev də, bugün Azərbaycanın prezidenti İlham Əliyev cənabları da maksimum dərəcədə dilə, mənəvi dəyərlərə yüksək qiymət verirlər. Bugün bu bir tarixdir ki, Azərbaycan dilinin qloballaşan dünyada saflığının qorunması və inkişafı ilə bağlı dövlət proqramı imzalanıb. Mən çox xahiş eləyərdim, təkcə televiziya aparıcılarından, televiziya işçilərindən yox, ümumən dövlət məmurlarından, ayrı-ayrı nazirlik idarələrdən, bütün Azərbaycan xalqından, Azərbaycan ictimaiyyətindən bu dövlət proqramı bir nəfər, iki nəfər, hansısa bir mütəxəssis üçün imzalanmış proqram deyil. Bu, ümumən Azərbaycan xalqı üçün tarixi bir proqramdır. Bu proqramla hər kəs tanış olsun və
dilimizin sağlığını qorunması üçün hər kəs bu proqrama öz dəstəyini. Təşəkkür edirəm. Doğrudan çox məqbul bir çağırışdır. Minnətdarıq. Sabir müəllim, çox sağ olun. Allah sizə can sağlığı versin. Sizin səsinizdə, nəfəsinizdə dilimizi Azərbaycan nəfəsi var, ətri var. Azərbaycan dilini sevək və onu millətə çatdıraq. Çox sağ olun. Təmiz, təmiz dil, təmiz Azərbaycan dilini öz millətimizə çatdıraq. Çox sağ olun. Allah sizi var eləsin. Mövlana deyir ki, könül bağdır, göz buluda bənzəyir. Bulud ağladı mı? Bağ nəşələnər, sevincə dönüşər, gözəl bir halə gələr. Mən elə gəlir ki, yaxşı fikrin, yaxşı düşüncənin içərisində olanda da insan yaxşı mənada güc tapır və o təpəri də gücün belinə sarıyır, məcazi mənada desək. Və belə qoruyur. Necə ki, siz bugünə qədər qorumusuz və bizə də tövsiyə edirsiniz ki, gələcək nəslə, nəzər alsaq ki, keçmiş gələcəyin həmişə müəllim olaraq qalıb və bugün də bu fikirdordun da həmişə olaraq, aktual olaraq qalacaq. Çox sağ olun, minnətdarıq. Gülyana xanım, bəlkə də Kamil əm, siz var olun. Responsor xalq artisti. Mən də istəyirəm ki, Rəşid müəllim 100 illiyə rəfəsində bir Rəşid müəllimi yada salaq. Ay, nə gözəl, çox, çox sevilən mahnılarından biri. Qalalıyam, ey, qalalı. De gülüm bana ayna ayna ninay Girme bostan içidir yar girme bostan içidir Girme bostan içidir yar girme bostan içidir Dudaklar ham şeker Dudaklar ham şeker Dili badam içidir yar dili badam içidir Dili badam içidir yar dili Yar belincədir ay incə Ləbləri qonçadır ay qonça Yar belincədir incə Ləbləri qonçadır qonça Yar belincədir incə Ləbləri qonçadır qonça Koşadı eyvanımız, koşadı eyvanımız, yar koşadı eyvanımız. Sen oradan çık ben buradan, sen oradan çık ben buradan. Kör olsun düşmanımız, yar kör olsun düşmanımız. Kör olsun düşmanımız, yar kör olsun düşmanımız. Yar belince bir ay ince. Ləbləri qonçadır, ay qonça Yar belin incədir, incə ləblərin qonçadır, qonça Yar belin incədir, incə ləblərin qonçadır, qonça Mənim gözüm səndədir, yar mənim könlüm
belincə, dirayincə Ləbləri qonçadır, ay qonça Yar belincə, dirincə Ləbləri qonçadır, qonça Qız belincə, dirincə Ləbləri qonçadır, qonça Yar belincə, dirincə Ləbləri qonçadır, qonça Qız belincə, dirincə Ləbləri qonçadır, qonça Can! Təşəkkür edirəm, tamaşaçılar, əziz dinləyicilərimiz. Bugünlük bu qədər deyirik. Bəli, özümüzü özümüzə tanıdan, özümüzü özümüzə sevdirən biz bugün Azərbaycan dilindən danışdıq. Doğrudan da bütün söhbətlərin məzmunu bu fikrə bizi dəvət etdi ki, dilimizi qoruyaq, dilimizə sahib çıxaq. Doğrudan da öz dilini bilməyən bəndə heç ümumiyyətlə pafoslu səslənsə də yüksək mədəniyyətli insan hesab etmək bəlkə də o insanın yanlışlıq olardı, Təhmasi müəllim. Ümumiyyətlə dilini bilməyən millət də vallahi zamanla millətlər içərisindən silinib gedir. Ona görə də bizə bu əmanət qoyulan dili gəlin qoruyaq. Bu istəklə də səs alın deyirik, özümüzə də salamat olmaq arzulayırıq. Yaxşılıq neçə min ilməli hana, nəsildən nəsilə keçən varımız. Fəqət yaxşılığı başa qalxana kişi deməyibdir babalarımız. Biz dünyadan gedər olduq, qalanlara salam olsun. Bizdən ötürü xeyr dua qalanlara salam olsun. Mən ki səni sevirəm, susuzluğun od vurub, Köz kimi yandırdığı dodaq su sevən kimi. Açılsın iştahım, açılsın gözüm. Qorqalı zamanda bükülüb dizim. Təhlənmişəm, tapır xatalarla. Quş da dindiyində aparırlar.